Bəs mən vuruşmayım, kim vurursun? Dedi, ölsəm də o yolda öləcəm mən. Qolunu sahibindən tanımış, tanımışam onu. Bir ayın içində 3 dənə şəhid gəldi üstümüzə. Balaları da onunla fəxr eləyir. Atamız vətən yolunda şəhid oldu. ...93'ün avqustunda erməni tərəfindən rayonumuz işğal olunub, oradan çıxıb gəlmişik. Beyləqan rayonunda məskunlaşmışıq. Beyləqanın Dünya Mallar kəndində işıq idarəsinin içində bir müddət şəraitlərimiz çox pis olub. Oradan gəlmişik. Sabınçı rayonu Pirşah qəsəbəsi 2 nömrəli savxozda bir gəlinən hamamının razvalkasında 7 baş ailə nə şərait, nə pis vəziyyətdə yaşamışam. Oturmuşam televizorun qabağında, nə qədər ağlamışam, sonra durub çıxıb da deyiləmişəm. Həyəcandan ki, 27 ildir bu günü gözləyirdim. Ki, gedək öz, necə deyim, qoyub gəldiyimiz qəbirsanlı atamın, qohum ağrəbəmin, qəbirin ziyarət eləyim. O qoyub gəldiyimiz ocaqlarımıza ziyarət eləyək. Oturub qaynənəmlə lavaş, o yayrı məntə eləyirdim, atdılar. O vəzi, elə pis vəziyyətdə deyilədim, uşaqlar götürüb körpə balalarımı maşının üstündə, jaketin arasında deyilib, götürüb gəlmişəm, deyilib. Nə günlərlə. Dekabrın 9-u gedib ki, komandirimlə icazə alım, gəlim uşaqlara yer bə yer eləyim. Sən bu uşaqları burada öldürərsən, bu uşaqlar nə vəziyyətdə yaşayırsınız? Gedib yanvarın 15-ci meydi gəlib. Mən Cəbrayıldə 1993-cü ildə ana bətnində olduğum üçün 1993-cü ilin dekabrında Bakı şəhərində anadolmuşam. Anam vətən eşqi ilə böyüdüb bizi, oranın həsrəti ilə böyümüşük. Mən özüm torpağa, vətənə çox bağlı olmuşam. Mən Cəbrayılı görməmişəm, şəkillərdən tanıyıram. Ancaq şəkillərdə atamın gəzdiyi yerləri, dostu ilə çəkdirdiyi şəkilləri, anamın öz rəfiqələri ilə, gəzdiyi yerlərdən elə görmüşəm Cəbrayılı. Anadan olduğumdan bir ay sonra, demək istəyim, ondan daha az atam şəhid olub. Anam bizə danışırdı ki, inşallah nə vaxtsa Cəbrayılı anlandı, biz ora qaydaçıyıq. Sən orada atanın qisası alınacaq və biz Cəbrayılı qayıdıb orada xoş günlər keçirəcəyik. 27 illik həsrətin sona çatdığı mənə çox təsir edir. Yəni ki, özümün də 27 yaşım var. Cəbrayılı da 27 ildə alınmağı, bərabər olmağı mənə daha çox sevinç, qürur hissi yaşadır ki, yəni inşallah biz tezliklə Qarabağa gedəcəyik, Cəbrayılı ayaq basacaq. O qan tökülən torpaqlarda rahatlıqla gəzəcəyik inşallah. Dağıdıblarsa da, uçurduflarsa da ondan yaxşı şəraitimiz olar. Tikib, qurub, yaşayarıq. Dedi, ölsəm də o yolda öləcəm, qoy mənim balalarım mənlə fəxr eləsin. Mənim atam Füzuli rayonunda gedən müharibələrdə şəhid olmuşdu. Biz fəxr edirik ki, atam torpaq uğrunda şəhid olubdu. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Mənim atamın ruhu inanıram ki, şaddır ki, onun o döyüş elədiyi torpaqlar düşmən əlindən azad olunubdu. Yeganə bir gündür ki, bunu öz rayonundan, o, onun həyat yoldaşımın öz albomudur. Yoldaşımın qolunun sahadıdır. Buna öləndə cəbhədə baldızımın yoldaşı qolunda bu sahadla tanıyıb ki, bu mənim yoldaşımdır. 40-ı çıxandan sonra gətirib ki, bunu mən onun qolundan açıb, bu qolunun sahadından tanımışam onu.
qürbətli İlxandı, bu da bacı, qardaş, iki bacının bir qardaşın oğlu şəhid olub. Bir ayın içində üç dənə şəhid gəlir. Qaynənəmin bacısının oğlu, qardaşının oğlu, bir də öz oğlu. Da mənim həyat yoldaşım, Yusif. Bu şəkillərdə, kənddə öz ailəvi şəkillərimizdir. Bütün onların rayondan gələn şəkillərimizdir. Gələndə bütün onları da bu şəkilləri götürüb gəlmişik. Həmişə inanmışam ki, mən o öz torpağıma, öz rayonuma, öz vətənimə qayıdacağım. Bu onun öz diplomatıdır. Neçə illərdir həsrətlə gözlədiyim evimin açarlarını gətirmişəm. İki otaq, bir böyük zal, bir kuxnası, hamamı, hər şəhərimiz, şəraitimiz var idi. Götürmüşdük ki, indi bu haçarlarda qayıdan da vətənimizə öz qapımızı bu haçarlarla açacaq. Gedib yenə də həmən ki, kimi o kənddə yaşayacaq. Allah prezidentimizin canı sağ eləsin, İlham Əliyevin. Ordumuza, əskərlərimizə qüvvət versin, Allah sağ can versin, Allah biz görmüşük, görməyənlərə göstərmək, heç bir ananın gözün yolda qoymasın. O topun ateşlərin altından çox dəhşətli, pis vəziyyətdə gecə saat 10-da rayonumuzdan çıxmışıq kəndimizdə. 1993-ün dekabrında şəhid dayıoğlunun xəbəri gəldi, şəhid oldu. 1994-ün yanvar ayının 15-də qardaşımın şəhidi xəbəri gəldi. Onun həmən yanvar ayının 17-sində 94-cü ildə yenə xalam oğlunun şəhid xəbəri gəldi. Bu şad xəbəri biz Ali Baş Komandanımızdan eşidəndən sonra sevincimizdən ağladıq, göz yaş tökdük. Güh, torpaqlarımız alındı Allah. 27 ildən sonra biz öz torpaqlarımıza qovuşacaq. Hayran.